ata. Nətər sənə? Yaxşıyam, çox sağ ol. Səsin uzaqdan gəlir, maşın sürürsən? Hə. Deməli çıxmısınız. Nə qədər vaxta çatarsın? Bir şey qalmayıb, çatırım. Məryəm xanım yanındadır, eşidir məni. Bəli, Çınar müəllim, salam. Fəxrin anası dedi ki, nənən rəhmətə gedir. Allah rəhmət eləsin qızım. Axır qəmimiz olsun. Sağ olun, Çınar müəllim. Təşəkkür edirəm. Bizim ailəmizin adından valideynlərinə də başsağlığımızı çatdır. Ata, anam dedi ki, mənim üçün nəsə sürpriz hazırlayıbsınız. Bilmək olar nə sürpriz dələ? Ayo, onu telefonda deməzlər. Gələrsən göstərərəm. Yaxşı. Hövsələm çatmırsa, rayona getməmiş, gəl yanıma. Lapilə Məryəm qızımızla birlikdə gəlir. Gedərik, göstərərəm. Oldu. Hələlik. Hələlik. Onda biz şəhərdə gözümüz gedərik. Niyə gedək, sizi düşürdüm, sonra da bir saatda gec olsun. Hər halda atan gözləyirsə ləngim. Uşaq deyil ki, özümüz gedərik. Ülkər şəhərdə yaşayır da, Ülkəri düşürdək, biz özümüz gedərik. Onsuz da bir evdə yaşayacaq. Hə, nə gözəl. Ülkər demişkən, Ülkər niyə danışmır? Mənim hələ danışmağa sözüm yoxdur. Mən hələ qulaq hazırım.